İl ərzində Respublika üzrə təhsil müəssisələrində təşkil olunan peşə yönümlü təlimlərə 89.714 nəfər cəlb olunub. Məqsəd isə gənclərin bilik və bacarığına uyğun mütəxəssis kimi yetişdirilməsi, onların gələcəkdə uğurlu karyera qurmasına şərait yaratmaqdır. Layihənin əsas hədəfləri barədə ətraflı növbəti reportajda. Günümüzün ən aktual sosial-iqtisadi məsələlərindən biri də gənclərin öz bilik və bacarıqlarına uyğun peşə və ixtisaslara yönəlməsidir. Bu istiqamətdə məktəblərdə də bir sıra maarifləndirici layihələr həyata keçirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkil etdiyi aktiv məşğulluq tədbirlərindən biri də sözü gedən məsələyə yönəlib. İqtisadiyyat sahəsi ilə daha çox maraqlanıram və mühasibat və auditor sahəsi ilə maraqlanıram və məqsədim ora yönəlməkdir. Peşə yönümü məsləhət xidmətindən məşğulluq mərkəzlərində qeydiyyatı olan iş axtaran və işsiz vətəndaşlar, məktəbə qədər təhsil müəssisələrində, orta ümumtəhsil məktəblərində təhsil alanlar və digərləri istifadə edə bilərlər. İl ərzində nəzərdə tutulub ki, 700 məktəbdə təlim olsun və bunun Bakı şəhəri üzrə artıq 116-sı başa çatır bu günləri. Bundan sonra gələn həftədən isə bütün regionlarda təlimlər başlayır. 4 həftə ərzində ardıcıl olaraq müxtəlif istiqamətlərdə təlimçilər gedib təlim verəcəklər. İlkin mərhələdə layihənin ilin sonuna kimi davam etdirilməsi nəzərdə tutulur. Niftulla Məmmədli, Cəfər Qasımov, Səmayə Quliyeva, xəbərlər.